Sahibimiz cəmiyyətdə çox tanınmış bir şəxsdir, Səbuhi Xanlarovdur. Səbuhi Xanlarovun titulunu, necə təqdimatını demirəm, qoy özü deyirsən. Səbuhi, sən ümumiyyətlə, yəni cəmiyyətdə bax, özünü necə təqdim edirsən, necə təqdim edirsən? Çünki aktyor, paradis, nə bilim, bax, ixtisasın tamam başqadır. De görək, hətta bir ara dedilər, polisdə də işləyibsən. Yo, yəni o söhbət oldu ki, olmuyor. Yəni, aktyor, paradis, senarist. Yəni iş nə qədər şey var hamısı, yəni mən belə deyim də təqdimata ehtiyac olmayan Səbuhi Xanlarov. Cəmiyyətdə bir çox insanlar mənim sayəmdə özlərini reklam edirlər, misal üçün reytingə düşürlər. Amma belə deyək də reytingə düşürlər, tanınırlar, simalarını cəmiyyətdə təqdim edirlər, amma deyək ki, məni eləmirlər, bəyənmirlər. Səbuhi bəy, siz niyə bax, çoxdan televiziyalarda görünmürsünüz, əsasən sosial şəbəkələrdə çox görünmürsünüz və böyük izləyici kütləsi var. Televiziyalarda, bu ənənəvi televiziyalarda, proqramlarda niyə görünmürsünüz? Mənim ehtiyacım yoxdur televiziyalarda görünməyə, ona görə ki, hər ənin öz yolu var, hər ənin öz seçimi var, o qədər də təkliflər gəlir filmlərə, nə bilim, seriallara. Mənim birinci o yaşım döyür, mənim sənətim o döyür, indi sənət qutarmamışam, sadəcə olur, mən də bədahətəndir, mən özüm bank mütəxəssisiyim, bank işi qutarmışam, amma o ki, qaldı ki, bu sosial şəbəkələr, elə sosial şəbəkələri Azərbaycanı, yəni mən bunu deyirəm, arxasında da dururam, 14 il bundan qabaq, yəni Vine Azərbaycanı birinci ilk mən gətirmişim. Ordubad videosu ilə. Sosial şəbəkələrdə də siz adınız tez-tez qalmaqallarda hallanır, böyük izləyici kütləsi var. Qalmaqallara nə səbəb olur? Sözün düzünü deyirəm ona görə. Qınayıram ona görə. Mən bildirirəm ki, TikTok platforması bərbat vəziyyətdədir. Bu günləri özünü tanıyan, tanımayan, sahibi olan, olmayan, yəli, yəsiz, nə bilim, tərbiyəli, tərbiyəsiz, hamısı yığılıb TikToka. Vaxtı ilə bəyənmirdilər TikToka girənlərə, nə bilim, əxlaqsız kimi baxanların özləri indi hal-hazırda TikTokda at oynadılar. Yəni, mən də onları qınıyıram. Məsəl üçün, lazımsız adların çəkmirəm, nə o? Sən adlar nə dəsəm, yəni, bu bizim cəmiyyətlərdə ya lazımdır, əlbət ki, yox. Məsəl üçün, nə bilim, ərindən danışan, nə bilim, qaynanasından danışanlar, fikrimi çatdıra bilirəm. Bunları mən çalışdığım qədər, İstəyirəm ki, bu TikTok platformasından yığır. Vandam kimisi mən yığışdırdım, indi adlar çəyimləndə reklam olmaz. TikTokda ümumiyyətlə vəziyyət niyə qani eləmir, siz nə başlayırsınız? TikTokda vəziyyət qani eləmir deyəndə ki, TikTokun vəziyyəti çox acınacaqlıdır və TikToku monopoliyaya çevirirlər. Elə bil ki, TikTok atalarını evlərindən gətirirlər. Bir kütlə var orada, onların da inşallah axırlarına bir şey qalmayıb, çünki biz Azərbaycanda yaşayırıq da, yəni kimin haqlı, kimin haqlı olduğunu bilənlər yaxşı bilir. Deməli, bu söhüşlə bağlı, məsələn, olur, amma biz baxırıq, qarşılıqlı olur da, məsələn, sizin də ünvanınıza səslənirsiniz, adekvat cavab verirsiniz. Bu, hər zaman olurmu, yoxsa siz normal adamlardan belə şeydə... Yox, mənim yəqin canlılarımı izləyənlər olur, yəni orada görürsünüz, məsəl üçün, normal insanlar da mən niyə söhüşdürsün, mən nəsə üçün elə bir xanım gəlir, elə biri gəlir, misal üçün məndən PK eləyəndə, PK deyirlər də bunu. Mən o platformada ona o qədər hörmətlə yanaşıram, hətta bildirirəm ki, mənim PK-mda bu günləri mən hörmətlə yanaşdırıb istər xanım, istər kişi, mənim izləyicilərim hökmənd ki, onu hörmət eləsinlər. Amma mən özünü tanımayan, yəni şəpələk deyirlər onu. Şəhbələklər gəlirlər, məsələn, mənim canlıma girib özlərini reytingə qaldırırlar. Mən onu hiss edirəm və ona görə də mən ona lazımı sözləyirəm. Bir də, Səbuhi, tanınmış adamların TikTokda, məsələn, hər halda onlar bir əl çatmaz kimi olmalıdır və məsələn, görsən ki, müəyyən sənətin yəsidir, amma açır, məsələn, iki meyxana deyən, açırlar orada, hədiyatın belə deyib, hər halda meyxana deyilmiş. Hə, dostlar, bəli. Yəni, siz amma, məsələn, komikliyizdən istifadə edirsiniz, siz bura necə baxırsınız, düzdür? Mən orada, mən o meyxanaçılar... Tək meyxanaçılar deyib, bəli də, bəzi, məsəl üçün, mən burada meyxanaçılar da, xiridar qardaşlarım da salamıram. Bu, yəni bu platformanın özəli odur ki, yəni, salam, dostlar, ay, tik, yəni bu, məsəl üçün, Gəndi qarşı tərəfə qıcaq verir, amma heç kim deyə bilməz ki, mən Səbuhi Xanlarov kiməsə, misal üçün deyim ki, filan kəs, filan kəs, filan kəs, atan atır, atmayan da atmır. Mən orada girirəm, bax, sən bilirəm, Məhəmməd əvvəl,
mən o platforma da, yəni özünüz də görürsünüz ki, doğrudan mən əziyyət çəkirəm. Mən deyirəm, gülürəm. Mən heç kimə demirəm ki, qardaş, mənə imkanım. Mən özü də ancaq deyirəm ki, mənim bahalı dostlarım. Məsəl üçün, mənim bir dənə boss 019 dostum var ki, elə bu TikTok-u elə bəs eləyir. Yəni o boss 019 Əhməd bəyin özü, mən o barədə də istəyirəm məlumat verim. Bəziləri kimi hədiyyə atıb, sonra yarım saatdan sonra yığıb demir ki, qardaş, atdığım hədiyyələrin pulun çıxardığında onun 50-sini mənə göndər. Elə hallar da var. Əlbəttə elə hallar var deyəndə ki, o elə hallardan ibarət. Yox, biz bilirik. TikTok-dan bağlı araşdırmalarımız var. Araşdırmalar və indi TikTok barədə araşdırmalar hələ araşdırılır. İnşallah ki, nəticəsi olacaq. Düzdür, səbəbi biz onu da deməli araşdırmışıq və görürük ki, ənənəvi hədiyyə atanlar, bahalı hədiyyə atanlar sizə hədiyyə atmır, amma sizə də kifayət qədər hədiyyə atılır. Sizin bahalı dostlardan söz düşmüşəm, belə bir söhbətlər var ki, çox imkanlı dostlarınız var, düzdür mü? Bəli, mənim dostlarım, əksəriyyəti imkanlı dostlarım. Kimlərdir, məmur uşaqlardır? Yəni, məmur uşaqlarıdır, yəni, biznesmen uşaqlarıdır, bilmirəm, dostlarımdır. Yəni, nəyə görə sizlə dostluq edirlər? Nəyə görə dostluq edirlər? Çünki onlar pisi yaxşıdan ayıra bilirlər. Yəni, mən hər, yəni, o sadaladığın o pulu dostlar deyim, mən onların çoxu ilə dostluq eləmirəm. Yəni, insanı tanıyan, özünə hörmət eləyən, əqidəsi olanlarla mən dostluq edirəm və münasibət yaradıram. Sabri, sən Instagramda çox fəal idin əvvəl. O səhifən nə oldu? Deyəsən, indi həmin fəal yoxdur. Mən səhifəm vardı, 750 mini səbuhu Xanlarov vardı. İndi dəyişmişəm, Xanlarov eləmişəm. Onu mən buradan istəyirsən deyə də bilərəm, heç qoxmuram da, çəkinmirəm də. Yəni, burada bir bizim o Instagram səhifəsini çağırır, misal üçün tanınmışları. Kim çağırır? Biri var, Sagopdur, nədir? Buradan yəqin məni. Sagop. Hə, Sagop Rıza. Mənim səhifəmi uğradı. Mən onu vaxtı ilə lazım orqanları istəyirdim, müraciət edim, sadəcə olaraq aramızda... Hə, o səhifəz uğurlanıb olacaq. O səhifəm, hə, ki, mənim bir həftə qabaq çağırdı ki, qəqəş qəbra, sənə belə eləyəcəm, görəm, aktiv sən zatsan, sənin səhifəvi biz, nə bilim, göy qalış gedir, nədir? Hə, mavi tıq. Mavi tıq, ondan alacaq, belə eləyəcəm, belə eləyəcəm. Mən gəldim, o da mən o üstündən 3 gün keçdi, axşam oturduğum yerdə TikTok-um bağlandı. Yəni, TikTok-un bağladı, yəni o boyunu almadı, amma faq... TikTok yox, Instagram. Üzr istəyirəm, Instagram-un bağlandı. Mən sizin TikTok-da da çox böyük səhifələriniz olub və bağlandı. Bağlanıb, onu bağlayanın da heç nə, mən buradan təqqir eləmək istəmirəm. Təqqir yox, lazım. Yox, təqqir eləmək deyirəm, axı istəmirəm. Məsəl üçün, kim elədirsə, mən indi o həmin adamı mənə yaxşı bilirəm kimdir, başa üçün. Lazım gəlsə, mən... İndi mən bilirəm, hara və kimə müraciət edəcəm və çox xahiş edirəm ki, bəzi devlət qurumları ki var, yəni bu işlərlə məşğul olan, o insanların TikTok-da tədbirini görsün. Bir-iki nəfəri görsün, TikTok-dan uzaqlaşdırdılar, TikTok-da söhüş yoxdur. TikTok rahatlaşıb, TikTok-dakılar nəfəs alır. İndi bir-iki nəfər də orada belə qeyri-rəsmi o şəxsi. Deməli, sizin Instagramda da səhifəzə uğruyurlar, TikTok-da da yanaq. Mən bilmirəm, mən üzr istəyirəm. Mən kimin toyuğuna qış demişəm, yəni bizi gözləri götürmür də mənə, başa düşürsünüz. Sən də çox sakit tanıda təzə səhifə açıb yenə başlayışsın. Təzə səhifə açıb, mən bir şey ki, mən şikayət niyə eləmirsən ki? Mən şikayət eləmirəm deyəndə ki, həmin adam, o mənim TikTok-um bağlayın, özü də etiraf elədi ki, mən bağlamışam. Ona görə mən istəmədim ki, müraciət edeyim ki, çünki o adamı mən şəxsini tanıyıram, TikTok-a mən təzə girəndə o adamın özü ilə danışmışdım. İndi o adamın duxu var, mənim səhifəm bu dəqiqə uğransın, Allah'ın da olsun diyorum. Mən bilirəm, nə edəcəm. Olmaz axı, qardaş, sən əl-ələ verməkdən, dəstək olmaqdan, biz bir-birimizə yoldaş deyirik, qardaş deyirik. Sən indi bir-iki dənə o hədiyə atanlar, o əmin adamları qudurdublar, çıxardıb, otuzdururlar ləpələkdə, o deməkdir. Sabah, bir dənə orada nəzərimizi cəlb edir ki, o həmin sənət adamları da çox, ya siz istəmirsiniz, sizlə yarışmırlar ilə. Niyə yarışmırlar? Niyə? Çünki mən yarışmıram. Denə niyə? Atırlar, mən yarışmıram. Mən görürsünüz, bax, kasıblarla, görürsən, kasıblarla, nə olar, deyirlər ki, məsələn, filan kəs dəlidir. Havalıdır, gicdir. Amma o dəlidir, gicdir, pozğundur, tərbiyəsizdir dediklərinin reytinginə baxın.
girib baxırsınız da, yəqin mənim siz ictimai adamsınız. Mən onlarla yarışıram, başa düşürsünüz. Məsəl üçün, bir adam gəlir, girir 40 dənə baxışı var, gəlir məndən oyuna girir, 2000 başlayır bunu takibi artmağa və yaxud da hədiyələr atırlar, başa düşürsünüz. Burada da məni gözü götürməyənlər daha ona hədiyə atanlar. Bu da fikrini çatdıra bilər. Mən heç, niyə çox yaxşı dostlarım var, oynayıram onlarla. Amma elələri var ki, məsəl üçün, mən şəxsən mən qəbul eləmirəm. Aydındır. Səbəb, belə indi bu sualı istəyir şəxsi sualında cavab vermək edə bilirsən. Yəni, sənin dolanışığın zadın nəyindədir, nəyindən məşğul olsan? Qoy, məndə qalsın da, yəni dolanışı. Yəni, sırf incəsənətlə deyil, yox, yəni, məndə incəsənət deyil, məndə rəhmətli atadan qalmadı, yəni. Aydındır, Allah var eləsin. Sağ ol. Sonra bir böyük evlərdə zadda yayımlar edirsən, deyirlər orada axran işləyir səbəb. Daha da düz. Amma həm şəxsi, bu yaxınlarda mən bu dəlmə bir nəfər, indi mən valla ev ondan ibarətdə, mən gedib daxmada çəkəsi deyirəm, varımdır, görsənir, görsədirəm mən neyinim. Biri yazır ki, sən bu varım restoranda axıram, yadınıza gəlir. Deməli, ümumiyyətlə bu incəsənətdə, incəsənət sahəsində, hər halda indi sən peşəkar aktor olmasan da, amma bu sahədə sözünü deyibsən, yeni planların var mı? Var yeni planlarım var. İnşallah olacaq və çox adam bilmir, amma mən bir çox senarilərin müəllifiyəm, o barədə çox adam bilmir, yəni onu da deyil. Azərbaycanda ən çox hörmət elədiyin aktor, senarist kimdir, kimlə işləmək istəyərsən? İşləmək yox, mənim şəxsən o insana doğrudan böyük hörmətim var, yəni mən burada ondan üstə alacağım yox, peşdə verəcəyim yox. Şəxsi ilə belə münasibətim olmasa da belə şifahi tanışdığımız var, məsəl üçün mən Ənvəri xətirin həm çox istəyirəm, həm imanlı oğlandır, həm öz yerin böyük, kiçik yerin bilməyə bacarır, həm də ki, Ənvər çox gözəl senaristdir. Komediya kanalı. Komediya kanalı Ənvər. Yəni, mən onu nəyəsə görə demirəm. Yəni, orada Müşüqi də var dostumdur, Fərda da dostumdur, hamısı dostumdur, hamısı xətirin çoxdurum, hamısı mənim üçün əzizdir. Yəni, amma mənim o Ənvərə qarşı başqa cürə biri. Sevgim var, bilməm də nəsə, çox istəyirəm mən o insanı və onu da dəstəkləyirəm, elə Allaha qurban olum, sükanı da belə saxlasın, hər şey dəşə olub. Sabı, sənin biraz yumorlarında da, yumoru çox gülməli olur, amma biraz sanki bir çobutluq da var, məsələn də, yəni, kiminsə başından yumur, şeyləm. Yox, mən indi... Onlar necə, onlar sonra narazılığa səbəb olmuş. Yox, narazılığa səbəb deyəndə ki, onların hamısı çox danıcı illərdir, yəni mən 14-15 ilin videolarıdır, amma mən Damara baxıb qan alıram da, belə deyək, damara baxıb qan alıram, o belə bir söz var, mən bilirəm kimlə, harada, hansı formada və hansı formada. Çox adam bilmir ki, Səbuy Xanlarov, məsəl üçün İstanbulda, Türkiyədə, orada, burada, çox bahalı toylarda, məsəl üçün elitası yüksək səviyyədə olan toylarda, tamada deyək də, belə deyək, məclisi aparıram, bəli, məlumat yoxdur da, mən heç onları da paylaşmıram, baxın, çünki mən Elə bir ailələrin toylarında oluram ki, onu hər hansısa bir səhifədə paylaşmaq olmaz. Oradan da səbəb, sənin ənətə dairən çox genişdir və imkanlı adamlarındır. Yəqin sənin də bir o sir saxlamaq qabiliyyətin var da, düzdür. Bəli. Yəni, çox şey görürsən, danışırsan. Mən sizə bir şey deyim. Mən həyatda hamıyada bunu tövsiyə edirəm. Mən hər hansısa bir insanla, dostla, yoldaşla, haradasa dedim, güldüm, gedim, işdim və yaxud da hər hansısa məclisə getdim. Mən o məclisdən çıxandan sonra orada gördüyümü, eşitdiyimi, lalam, karam, köram qardaş və o məclisdə nə görmüşəm, hamısını bir kitab kimi bağlayıb o məclisdə atıb çıxıb. Bugünlər ona görə də mənə çox istəyir. İnsan biraz zəvzələməməlidir də, nə deyirlər. Yəni, ona görə adam biraz lal, kar, kör olmalıdır. Yəni, başa üçün elə şeylər var ki, açıqlamaq olmaz. Yəqin TikTokda da biraz durğunluq sizə olunur, yəqin biraz fəaliyyətinizi siz də orada zəiflədərsiniz. Yox, durğunluq deyəndə ki, bu günləri TikTokun özü durğunluyor, fikrimi çatıra bilim, yəni hamının vəziyyəti ondan ibarətdir. Aydındır. Təşəkkür edin, sən bunu anladın, maraqlı müsahibət üçün, sağ olun. Mən istəyirəm, bir alada bir söz deyim. Doğrudan da, Məhməd Əli bəy, həmişə demişəm, sözümün dalında da dururam. Mən bunu sizə qorxmuram, çəkinmirəm. Azərbaycanda həqiqətən də təqdimatı ehtiyacı olmayan, dəqiq və qərəzsiz xəbər saytı varsa, o da Azinform. Və
Azim Forumun rəhbəri Məhəmməd Əliyev şəxsən şəxsim adına sizi salamlayıram. Çox sağ ol deyirəm. Nə yaxşı ki varsınız. Yəni uğurlarınız bol olsun, var olasınız, çox sağ olun. Təşəkkür edirəm, çox sağ olun. Thank you.